Paytaxtın Nizami rayonu Elşən Süleymanov küçəsi 72A ünvanında 220 saylı məktəbin əhatəsində yerləşən yaşıllıq ərazisinin hasara alınması və iaşə obyekti üçün tikinti işlərinə başlanılması ilə bağlı məlumatlar almışdıq. Sakinlərin şikayətlərindən sonra söz gedən əraziyə getdik. Bildirdilər ki, bir vaxtlar istirahət etdikləri bu park artıq xarabaya çevrilib. Mən bir vətəndaş kimi hər dəfə keçəndə buranı belə bir vəziyyətdə görürəm və ətrafda sakinlər də çox narahatdır. Bu iki gün ərzində burada hasarlar çəkildi, söküldü, kimsə bura yiyə durmaq istəyir, deyirlər burada restoran olacaqdır. Üç tərəfi buranın sosial əhəmiyyətli bir məkanlar var. Yəni bu yerdə, yəni bu yerin təyinatı yalnız park olmalıdır və digər restoran və kafe tipi bir yerlər olmamalıdır. Mən icra hakimiyyətinə gedəndə də mənə orada dedilər ki, burada yer məsələsi var. O məsələ həll olmandan sonra bu yaxında bu məsələni yerinə qoyacağıq. Mənim bugünə qədər mən burada hər gün gəlib keçirəm, amma görürəm elə həmin vəziyyətdədir. Əraziyə getdikdə sözü gedən hasarın çoxsaylı şikayətlərə görə söküldüyünü və tikinti işlərinin dayandırıldığını gördük. Vətəndaşlar bildirir ki, bundan sonra parkın girişinə uşaq parka salınacağına dair elan yerləşdirilsə də, bunun doğru olmadığına inanırlar. Onlar həmçinin bildirir ki, ərazidə kafe, restoran tikmək üçün ağacları da süni şəkildə qurudurlar. Buranın işçiləri dedilər ki, burada park olacaq, insanların dincəlməsi, istirahəti üçün, uşaqlar üçün. Sonra bir müddət mən işlədim ki, kimsə buranı özəlləşdirib alıb. Bura özəlləşdirə bilməz heç vaxt. İctimai yer sayılır bura, ictimai yerdir. Mən şəxsən ağacın qurulmasını çox mənfi bir hal hesab edirəm. Təsəvvür edin, qırağdakı ağacda baxırsınız ki, qalıb. Bax, orada görürsünüz, yam yaşıldı. Necə oldu bu mərkəzdə bunlar qurudu? Bu çox maraqlıdır. Deməli, bunu qəsdən bəlkə də qurudublar ki, yəni burada uşaq mərkəzi olacaq. Amma sakinlər dedilər ki, bu elə-belə süni bir şeydir, bu yalan söhbətdir. Səsləndirilən iddialara cavab tapmaq üçün ilk növbədə Nizami rayon icra hakimiyyətini üst tutduq. Qurumun sektor müdürü Cavid Qafarov açıqlama verməkdən imtina edərək bu məsələdə səlahiyyətli olmadıqlarını bildirdi və suallarımızı cavabsız qoydu. Sözü gedən ərazinin özəlləşdirilərək yerində restoran açılması iddiaları ilə bağlı əmlak məsələləri dövlət xidməti ilə əlaqə saxladıq. Qurumdan hasarlanan yaşıllıq ərazinin özəlləşdirilmədiyi bildirildi. Sakinlərin sözlərinə görə yaxınlıqdakı yeni tikildə ev alarkən onlara yaşıllıq ərazisində park salınacağı, sakinlərin həmin ərazidə istirahəti üçün şərait yaradılacağı vəd olunub. Amma görünür ki, verilən vədlər sadəcə vətəndaşları əsas məsələdən yayındırmaq üçündür. Qeyd edək ki, yaşıllıq əraziləri zəbt edib Bakını beton cəngəlliyinə çevirmək istəyənlər heç də az deyil. Binalarla əhatə olunmuş ərazidə, balaca yaşıllıq əraziyə də göz dikən bu insanlara nə demək olar? Ya da bu cürəti kimdən alıblar? Bu sualların cavabını nə biz, nə də ki sakinlər tapa bilir. Ləman Salihova, Arif Əliyev, APA TV.